Ta qədimdən bugünə qədər Azərbaycan milli mətbəxində ət yeməkləri üstünlük təşkil edir. Yağlı qoyun ətindən hazırlanan xörəklər, kebablar əksəriyyətimizin qıda rasionundan çıxara bilmədiyi təamlardandır. Ancaq zaman keçdikcə insanların damaq dadı da, düşüncə tərzi də dəyişir və hətta elə dəyişir ki, bir qism insan ümumiyyətlə ət yeməkdən imtina edir. Vegetarianlar kimi. Sağlam həyat düşüncəsi ilə yola çıxan bu insanlar əsasən meyvə, tərəvəz, dənli, paxlalı bitkilər və çərəzlərlə qidalanırlar. İlkin Quliyev də artıq 19 ildir vegetariandır və nəinki özü, ailə üzvləri də onunla eyni seçimi paylaşır. Mən 2002-ci ildən ət yemirəm də. Mən özümü yaxşı hiss edirəm, mənim işlədiyim yer elədir ki, biz orada komissiya keçirik, qanın tərkibi, qanda olan oksigen və s. bunu hamısını yoxlayırlar və şükür hər şey qaydasındadır. Əsas qoz, fındıq, süd, bal, qaymaq, kərə yağı, meyvə. İnsan çalışmalı ki, insanın yediyinin 70% çiy olsun. İlkin Quliyev deyir ki, ətdə olan zülalı gün ərzində bir ovuc qoz fındıq yeməklə də təmin etmək olar. Yəni, ət yeməmək onlar üçün elə də qorxulu deyil. Amma ətdən tamamilə imtinanı bir mənalı qarşılamayanlar da var. İmtina etmələm, gündəlik qida rasionunda ət məhsulları da olmalıdır, toyuq məhsulları da olmalıdır, balıq məhsullarından da olmalıdır. Bu sağlamlıq barədə mən düşünürəm ki, ət məhsullarından istifadə etmək lazımdır. Həddən çox. Ya ət qəbul edəndə və yaxud da ət yeməyib göyərti yeyəndə mən ilə gəlir ki, insanda hansısa bir çatışmamazlıq baş verə bilər. Araşdırmalar göstərir ki, ətdən bir dəfəli imtina edənlər dəmir çatışmazlığından və eyni zamanda qan azlığından əziyyət çəkirlər. Həkim Nahid Məhərrəmov deyir, tamamilə ət yeməmək orqanizmə zərər verə bilər. Ona görə də hər gün yeməsək də həftədə bir neçə dəfə müəyyən qədər qəbul etmək tövsiyə olunur. Praktika bunu göstərir ki, ölkəmizdə də kimsə əti tamamilə dayandırırsa, həmin adamda fol turşusu, dəmir, vitamin B12 defisiti yaranır. Bu zamanda insan özünü daha çox narahat hiss edir. Baş gecələnmə, ürək bulanma, halsızlıq, yorğunluq, taqətsizlik şəkildə biruzə verir. Bir mənalı şəkildə bilmək lazımdır ki, ət bizə çox lazımdır. Müəyyən tip xəstəliklərdən əziyyət çəkən insanlar da var ki, onlara çox ağır və yağlı ət xörəkləri məsləhət görülmür. Lakin dietoloq Sevinç Həsənzadə hətta arıqlamaq istəyən pasientlərinə də əti tamamilə qida rasionundan çıxarmağı məsləhət görmür. Bəs vegetarianlığa yeni başlayanlar və yaxud arıqlamaq arzusunda olan insanlar ət əvəzləyici hansı qidalar qəbul edə bilərlər? Orqanizmdə ət çox gec həzm olur, məsələn 3-4 saat, 5 saatla belə mədədə qala bilər. Biz dietoloqlar məsələn günorta yeməklərində üstün verməklərinə icazə veririk, menyumuzda var. Amma axşam isə mütləq menyudan biz onu çıxardırıq və onu deyə bilərəm ki, ümumiyyətcə ətin də əvəzləyiciləri var. Lobyadır, məsəl üçün qarğıdalıdır, noxuddur, qaroqdur. Bunlar məsəl üçün istifadə olunur, əvəz edirlər, çünki onlar da bir proteindir, paxlanırlar. Belə bir deyim də var, çox ət yemək insanı qocaldır, üzündə qırışlar əmələ gətirir. Amma araşdırmalardan məlum olur ki, bu yanlış düşüncədir. İnsanların tez qocalması qəbul edilən qida ilə sərf olunan kalori arasında balansın pozulmasıdır. Yəni, çox yeyib az hərəkət etməkdir. Vegetarianlıq isə dünyada qəbul olmuş bir sistemdir. Bu sistemə uyub-uymamaqsa hər kəsin öz seçimidir. Gülnar İlqarqızı, Zaur Həşimov, Teleseher.